qaz limiti. Xüsusilə qış aylarında bu məsələ hər dəfə gündəmə gəlir. Soyuq dağlıq bölgələrimizdə özünü daha çox büruzə verir. Çünki qışı uzun və sərt keçən bu rayonlarda istehlak yolundan qazın həcmi də çox olur. Qubanın Ucqar dağ sakini Pirvəli Məmmədovun da giləyi qazın limitindədir. Deyir ki, dövlətimizin gücü inkişafı sayəsində indi ən ucqar kəndlərdə belə mavi yanacaqdan istifadə olunur. Hamı da bu işdən çox razıdır. Lakin bu biri rayonlarımıza baxanda burada qış çox sərt keçir. Və qazdan biz istifadə edəndə limit çox baha başa gəlir və biz onu ödəyə bilmirik. Məcbur oluruq ki, bağımızdakı əkdiyimiz ağaclardan kəsək, gətirib evimizdə nəvələrimiz üçün, körpələrimiz üçün istilik sistemi yaradaq. Xahiş edərdik ki, bu limit haqqında bir fikir irəli sürsünlər və limitin aşağı düşürməsi haqqında bir rəy versin. Müsahibimiz deyir ki, soyuq havaların bu qədər davam etməsi səbəbindən qaz limiti çox tez keçilir. Odun məsələsi də o qədər asan deyil. Meşə fondundan ağac kəsmək də qanun pozuntusu sayılır. Bu məsələ təkcə Quba üçün aktual deyil. Dağlıq və qışı sərt keçən bölgələrimizin hər birinə aiddir. Bəzilərində qış 7 aya kimi davam edir. Bu isə dağlıq rayonlarda qaz limiti məsələsindən yenidən baxılmasını aktuallaşdırır. Millət vəkili Azər Badamovla bu fikirdədir. Dağ rayonlardakı evlər xüsusi fərdi evlərdir. Bu evlərin divarları da tez soyuyor. Yəni çöldə hava soyuq olanda divarlar da soyuyor. Və qızdırıcıdan istifadə olunanda daha da çox qazın yandırılmasına ehtiyac yaranır. Məsələn, bir sutka ərzində aran rayonlarda evlərin qızdırılmasına 20-30 kub qaz yandırmaq ehtiyac yaranırsa, dağlıq rayonlarda isə həmin evin qızdırılması üçün 2 qat, hətta ondan da çox qazın sutka ərzində sərf olunmasına ehtiyac duyulur. Ona görə də bu məsələ aktual olduğunu hesab edirəm. Hökumət bu məsələyə baxmalıdır. Ekspertlər də öz növbəsində dağlıq ərazilərdə həyat şəraitinin çətinliyini, qışın uzun və sərt keçdiyini nəzərə alaraq məsələnin yenidən müzakirəyə ehtiyac olduğu qənaətindədirlər. Biz bunu tətbiq edəndə özümüzdən yenilik ortaya qoymamışıq. Dünyadakı inkişaf etmiş ölkələrin təcrübəsinə əsaslanıb bunu tətbiq etmişik. Ancaq ikinci bir tərəfdən də o istehlakçıların bərabərliyini təmin etmək üçün məhz o bölgələrdəki insanlar təbii iqlimə görə daha çox istehlak edirlər, bax, onları nəzərə almaq lazımdır. Başqa bir tərəfdən, əgər bu davamlı olarsa, demək, insanlar nə olacaq? O ərazilərdən miqrasiya edəcək. Yəni, daxili miqrasiyayla, çünki o enerji özü üçün əlşatan olmayacaq. Məsələyə Tarix Şurasının da mövqeyini öyrənmək istədik. Bizə bildirdilər ki, bununla bağlı təklifi Azərqaz İstehsalat Birliyi verməlidir. Biz isə onların təklifini araşdırıb qiymət veririk. Sözü gedən qurum isə məsələnin onların səlahiyyətində olmadığını vurguladı. Amma bu il qışın çox sərt keçməsi göstərir ki, qaz limiti ilə bağlı məsələyə yenidən qayıtmaq lazımdır. Ayşən Cümşudova, Nicat Qasımov, Elçin Qurbanov, Ruslan Mövlud, ATV Xəbər.